الله أكبر يا الله أكبر اللهم صل على محمد وآل محمد يوم الحسرة وأنذرهم يوم الحسرة پیغمبر حسرة حسرت جنی لگورخود خبردار لگورخود پردا qorxut, yəni xəbərdar elə ki, belə bir gün var, həsrət günü. Həsrət yəninə insanlar qiyamət günü sadəcə həsrət çəkəcək bəzi şeylərə. Qiyaməti belə təsəvvür eləyin, bax. Bax belə təsəvvür eləyin ki, qiyamətdə yol getdikcə hər yandan ey kaş, ey kaş söz eşidəcəyik. Qiyamət belə bir gün çaş eliyərdim, çaş eləməzdim. Çaş eliyərdim, çaş eləməzdim. Qiyamət belə bir gündür. Hamı deyəcək, "Ey çaş bunu eliyərdim, ey çaş bunu eləməzdim." Qiyamətin əsas mahiyyəti budur. Qiyamət həsrət günüdür. Həsrət nə vaxt olur? O vaxt olur ki, insanın artıq əlindən çıxıb da bir iş gəlmir. Əlindən bir iş gəlmir. Həsrət o şey olur ki, onu bərpa etmək mümkün deyil, getdi vəsalam. Qaytarılması mümkünsüzdür. Həsrət keçmişə aiddir. Məsələn, cavanlıq adam var həsrət çəkir. Nə qədər eləsən qayitmayacaq. Həsrət o şeydir ki, qayitması mümkün deyil. Ya Yaduzda dedi ki, Kərbəladan sonra bir sıra insanlar həsrət çəkdi. Ubeidlullah ibn Hurri ilə faktda danışdıq. İmam Sənə kömək eləmədi, sonra qaytaramadı ki. Hey, gəzirdirdi, vay halıma İmamı. İmam özü gəldi xeymimə. Özü danışır. Deyir ki, gözlərinə baxdım, indiyəcən gözləri gözümün qabağındadır. Bir də ki, o qədər mehriban idi ki, deyir, o digəldi yanında uşaqlarla, körpə uşaqlarla. Özü gəldi İmam onun ayağına. Gəldi, dedi mənə kömək elə. Deyir, uşaqlar qucağında otururdular, əlləri ilə oynayırdılar, onları sığaldırdılar. Bu mənzərə öləncəcə dəli divanı oldu, çöllərə düşdü. Dedi, mən niyə İmama kömək eləmədim? Amma nə faydası? Keçdi də. Keçdi və salam da qayıtmayacaq. Təxminən belə yazırlar ki, başı xarab oldu peşmançılıqdan. Yəni ağlını itirdi. Qiyamətdə də həsrət çəkəcək insanlar. Bəs niyə Allah indidən bəyan eləyir? İndiki qiyamət hələ olmayıb. Bir müəllim görürsən, universitetdə oxuyanlar bilir, gəlir dərsə, birinci dərsdən deyə, imtahanın qaydaları belədir, şərtləri budur. Axı hələ imtahana var. Əvvəl gündən xəbərdar eləyir. Allah da yaradılışın belə deyə də xaliqidir. Hələ qiyamət olmayıb. Amma bəyan eləyir ki, orada deməyin nə faydası? Orda desə cəmaat deyər, indi niyə deyirsən? Bəs bizə dünyada deyərdin xəbərdar olardın. Orda artıq gecdir deyə indidən bəyan eləyir ki, bax peşman olacaqsınız. Həsrət çəkəcəksiniz. İndidən hazır olun. Nəyə görə insanlar həsrət çəkəcəklər? İcazə verin bir neçəsini hədis və ayə əsasında deyim. Nəyin həsrətini çəkəcəklər? Ən çox Ənfal surəsi 36-cı ayə. Buyurur ki, "İnnellezina kəfəru yunfiqūna əmvālahum" burdur ki kafirlər mallarını infaq edirlər. Yunfiqun amvalahum yəni mallarını bağışlayırlar. Ehsan edir. Ehsan demək olmaz da infaq edirlər. Adətən Quranda infaqdan sonra fisabe bilillah gəlir. Allah yolunda. Burada yox. Burada kafirlərdən danışır. Kafirlər mallarını infaq edirlər, xərcləyirlər. Nə üçün? Li yasuttu an sabilillah. Allahın yolunun qabağını almaq üçün pul xərcləyirlər. Günahı yaymaq üçün pul xərcləyirlər, əxlaqsızlığı yaymaq üçün, dinlə mübarizə aparmaq üçün, dinin əleyhinə çalışırlar, pul xərcləyirlər. Bilirsiniz, nə qədər indiyə qədər din əleyhinə pul xərjdənib? Ey, çox. Nə qədər insanlar pul xərcləyiblər. Fəsa yun figonə ha, təllizə bu qoy xərcləsinlər. Nə qədə bazarırlar xərcləsinlər dəlizə nə buyurur. Summa təkunəlêhim hasrə. Axırı nədir? Qiyamətdə ancaq peşman olacaqlar. Qiyamətdə peşmançılıq gözləyir olar. Günah yolunda bir dirhəm, bir manat, bir dollar, bir nə bilim nə xərcləyən insan peşman olacaq qiyamətdə. Çox peşman olacaq. Zəhmətlə qazandım, din yolunda xərcləyib nələr əldə edə bilərdim. Dinin əleyhinə xərclədim. Dinə əleyhinə xərclədim. Bir arif adam varmışdı, pul qazandırmış, sadə yaşayırmış. Özü sadə pulunu xərcləyirmiş. Deyilərmişsən, nə edirsən axı? Özün sadə yeməklər yeyirsən, sadə geyinirsən, bu qədər pulu xərcləyirsən. Deyirəsən, dünyanın başını allatmaqla məşğulam. O istir mənim başmalatsın, mən onun başnaladıram. O istəyir elə ondan qazanım ona da xərcləyim, mən deyirəm yox. Səndən qazanıb oyana xərcləyəcəm, axirətimə xərcləyəcəm. İnsan xərcləməklə bilirsiniz nələr əldə eləyir? Xərcləməklə nələr əldə eləyir? Çox şeylər Allah yolunda xərcləməyin. Ham azamatın çoxu bəyənmir. Deyirsən, Allah eşiqdən, məhəbbətdən, namazdan, orucdan danış, pulumuzla işin olmasın. Şin olmasın. Amma çox şeyləri insanlar axirət nemətlərini bunun vasitəsi ilə əldə elirlər. Sağlığında insan xərcli bir nəfər vəsiyyət eləmişdi oturup vasiyyət elirdi alimlərdən biri də oturmuşdur bu falan pulumu falan yerə versinlər övladlarım falan qədərini falan yerə o alim dedi ki Sən axın nə nəyi işlədirsən, nəynirsən, işığı, çırağı qabaqda tutarlar ki, yol işıqlandırsın. Sən özün gedirsən, işığı soradan gəlir ki, sənin dadu da çatacaq, uşağın yadına düşəcək, düşməyəcək, xərc deyəcək, xərcləməcəcək. Canın bədənində də özün xərclə, qopard canından ver. Vasiyyət eləməkdən yaxşıdır. Bir nəfər xurma bağı var idi, vasiyyət eləmişdi ki, məndən sonra bunu fəqirlərə verin. Peyğəmbər özü zamanında belə deyək, qablara yığıb aparırdı xurmanı. Bir dənə xurma düşdüyü yerə biraz da nisbətən xarab idi. Xarab deyəndə çox yetmiş xurmaydı. Yerə düşdü peyğəmbər onu götürdü. Dedi, bu bir dənəni sağlamlığında özü verməsi, öləndən sonra bu qədərini ehsanı verməkdən daha yaxşıdır. Çünki cana cana bağlı da xımal, onu qopardıb vermək başqadır. Öləndən sonra vəsiyyət eləmək asandır. Yenə də atasına rəhmətə, xeyriyə işinə vəsiyyət eləyib, amma sağlamlığında insanın verməsi çox əhəmlidir. Çox vacibdir. Hansı mal həsrətə səbəb olacaq? Din qarşısını almaq üçün xərclənən mal. Müşriklər peyğəmbərlə müharibələrinə nə qədər pul xərclədilər? Hamısı peşman olacaqlar. <laughs> Qiyamətdə həsrət. Mədinədə məscid tikdi munafiqlər. Məscid Quba məscidinin müqabilində Zirar məscidi. Nə qədər vəsait xərclədilər? Məscid uzaldılar. Nə qədər adam işlədi? peşman olacaqlar. Bu məscidi bina eləyirsən, tikirsən, Allah yolunda tikərdin, Allah üçün eləyərdin. Nə qədər pullar xərclənib dinaradan getməsi üçün bilirsiniz? Səmrət ibn Cündəbə 100 minlərlə misqal muaviə pul verdi, dinar verdi. Dedi bu pulu götür. Bir dənə hədis düzəldildi Əlinin əleyhinə Quran ayəsi var. Əvə Va menen nasi men yəşli nəfsəhu ibtiqa amərzatillah. Dir insanlardan elləri var ki, canını Allahın yolunda satır. Allaha satır. Allahın razılığını qazanır müqabilində. Bu ayə kimin barəsində də Həzrət Əli peyğəmbərin yerinə uzandı. Bu ayə onun tərifindən nazil oldu. Buna pul verdi. Dedi bu ayə Allah göndərib İbnül Mülcəm barəsindədir. Elə bilirdilər bu vasitə ilə Əlinin adını aradan aparacaqlar. İndi nə oldu? İndi nə oldu Muaviyeni qəbirdən çıxardasan, baxasan, görəsən ki, göstərəsən ki, hələ get-gedə görməli səhnələr var. Get-gedə Əlinin vilayəti günü-gündən parlayacaq, dünyaya işıq saçacaq. Necə ki, artıq əlamətləri görünür və Muaviya kimlərinin adı aradan necə ki, gedib, bundan da artıq gedəcək. Əla, dünyada bəlli olur, qiyamətdə bunlar çox peşman olacaq ki, bu vəsaiti niyə bunun üçün xərclədim. Haram yerə, din əleyhinə xərclənən pul peşmanlığa səbəb olacaq. İnsanları azdırmaq üçün nə qədər vəsait xərcləyirlər, hamsı əsret çəkəcək. Summetekunu alehim hasra, hamsı peşman olacaqlar. Burada bir haşiyə olaraq mal haqqında bir hədis demək istəyirəm, sonra da sözümüzü davam etdirəy. Mal haqqında Çox hədislər var. Birini İmam Rızadan demək istəyirəm. Buyurur ki, mal üçün 5 nöqsan var. Mal sərvət üçün. Mal malə sahib olan, var dövlətə sahib olan 5 şeydən özünü gözləsin. Yəni bu 5 şey var. Hamısı üçün yox, bir qism insan üçün. 1. buxlin şədid və hərsin qalib və amalin təvil və qatiatir rahim və isarə dünya alə axira beş dənə şey kimin malı sərvəti çox olsa diqqətli olsun ki bu beş şey onun sorağına gəlməsin bir şiddətli xəssisdir adam var artdıqca daha çox paxıl olur xəssis olur hey yığır sayır heyfi gəlir xərcləməyə çoxaldıqca bəzən daha da xəssisləşir yəqin görmüsüz allazi cəma malan və addada yığır və sayır qoyur ora sayır qoyur ora xərcləmir Deyir, də bir az da çox olsun, xərc deyərəm. İkinci hər istilik, hər istiyi. Adam var, çoxaldıqca daha çox istəyir. Bu da belə bir şeydir. Görür gözü yığır üst üstə, deyə bir az da artıq olsun. Deyirlər dünya dəniz suyu kimidir. İçdikcə suzluğu artırır, axırda əlaqə eləyir. Peyğəmbər deyir, dünya malını toplamaq barama qurduna bənzidir. Barama qurdu görmüsünüz? Barama toxuyur, içində ölür toplayır, toxuyur, içində ölür. Buna bənzədir. 3. Əməlin tavil uzun arzulara düşər eləyir. Pulu çoxdur, dir flan şey alaram, orada bir villalaram, burada bir şey alaram. Arzularını yığsın görək bu neçə min il yaşasın. Ömür qısadır. Arzunu uzadır var dövlət. Hey planlar qurur, arzuları uzanır. 4. Qati ətir rahim. Qohumlarla əlaqəni kəsməyə səbəb olur bəzi adamda çasıp qohumdan qasır, hamıdan qasır. Sən Allah gəlib borc istəyəcək, sən Allah gəlib pul istəyəcək. Hamıdan uzaqlaşır. Bir az ayağı yer tutdu da dünən oturub çörək yidi, qohumları zadı saymır və qətirəhmə gətirib çıxaldır. Və isarə dunya aləl axira və axirətin dünyanın axirətdən üstün tutulmasına gətirib çıxarır. Bəziləri o qədər dünyaya alududur ki, axirətini dünyasına satır. Bilirsiz, nə, nə qədər xurma üçün İmam Sənə öldürürdü bəziləri, Allahı and olsun. Bu nə xəstəlik idi insanlarda? Bir dəstə var idi, İmam Hüseynin bədəninin üstündə ad çapdılar. 10 nəfər adamdı, səhv eləmirəmsə. Şəhid olandan sonra at çapdılar, gəldilər İbn Ziyadə dedilər ki, bizə görə qızılla tutasan. Biz elə bir iş görmüşük ki, üzr istəyirəm sizdən, tarixdə yazır, deyir İmam Hüseynim bədəninin sümüklərini sındırmışıq. İbn Ziyad baxdı, dedi, çox qələt eləmisiz. Kim sizə demişdi ki, onu eləyəsiz? Hər istiyi, digər bizim atlarımızı qızılla tutasan, gümüşə tutasan ki, biz bu əməli eləmişik. Nə qədər adamlar axirətini dünyaya satır qardaşı oğlu Əli ibn İsmail pul müqabilində İmam Musa e.s.in qətlinə yardımçı oldu. Əli ibn Əbi Hamza eşitmüsübəkə də adını. İmam Musa e.s.in nümayəndəsi idi. İmam Musa e.s.in nümayəndəsi idi. Yolunu azdı, pula, sərvətə görə bir dənə Azğın təriqətin əsasını qoydu Vaqifiyənin. Dedi ki, İmam 7 nəfərdir. İmam Musa Kəzəm sonuncu imamdır. İmam Rızanın imamətini qəbul eləmədi. İmam zindandaydı, pul onun əlində idi. İmamın bütün beytul malı, vəsaiti onun əlində idi və bu o pula sahib olmaq üçün imaməti inkar elədi. Belə işlər görüb tarixdə pul Bu yandan da zəngin dindar insanlar olub ki, Süleyman peyğəmbərə Allah misal çəkir. Sözün qısası Ənfal surəsində Allah buyurur ki, pul Allah yolunda yox, günah yolunda sərf olunursa peşmançılığa səbəb olacaq. Həsrətin səbəblərindən biri. Birin də dedim sözümü bitirəm. Keçən dəfə dedim, deyirəm bir qədər də bir neçə dəfə də əlavə söz dedim, sözümü tamamlayım. Bir dənə də həsrətə səbəb olan şey Əlinin vilayətidir. Peyğəmbər buyurur ki, yu ta bijahidi aliyin yawm al-qiyama abkan wa a'ma deyir ali'nin fəzilətini inkar edənlər qiyamət günündə çor və lal halda çor hal, və lal halda məşhur olacaqlar. Boyunlarından oddan olan həlqə sallanır. Onlar deyəcəklər ya hasrata ala ma farrat tu fi jambillah deyəcəklər vay olsun bizə səhlənkarlıq elədik. 40-da keçən dəfə dedim Həzrət Əli deyir: "Ənə həsrətün nas yevmel qiyamə". Qiyamət günü mən insanların həsrətiyəm. Qiyamətdə baxacaqlar Əlinin məqamına. Baxacaqlar kim Əlinin dalıza gedib, ona nən məqamlar verilib. Baxacaq kim dalıza gedib Məhəmməd ibn Əbdülvəhabın dalızan. Əli hara, bu hara. O özünə qiyamətdə kömək istəyəcək ki, Ay Allah, mənim dadıma satan var. Bu gedib onun dalında deyəncə, mən sənin dünyada dalınca getmişəm, indi mənə kömək elə. Quranda var deyəcəklər, "Lumu anfusakum", yəni özünüzü qınayın bu adamlar deyəcək. O adamlar ki, azdırdı cəməti apardı. Qiyamətdə deyəcək, "Mənim imamım sən idin. Dünyada kimin dalınca getsən, axirətdə də da onun dalınca gəcsən." Gəlib ona deyəcək, "Mən sənin yolundaydım." Deyəcək ki, özvü dərdi və dərman elə. Özvü qınat, getməzsən dalınca. Öz canımın hayındayam mən. Əlinin fəzilətini inkar edənlər, əlbəttə əhlüsünnət qardaşlarımız Əlini qəbul edir, onun məhəbbəti var onların ürəyində, onu sevirillər. Söhbət bu azğın firqələrdən gedir ki, Ələləssəlamın haqqını öləmədilər. Şükür olsun Allah bu böyük nemət bizə nəsib olub. Mən həmişə deyirəm, Azərbaycan xalqı neçə səbəbdən xoşbəxtdir, bir də Əliyinin məhəbbətinə, Əhləbeytin məhəbbətinə görə. Bilirsiz, nə qədər zəhmətlər çəkilib, bizə bu vilayətin gəlib çatması üçün başlar kəsilib, dillər, yəni danışmışam sizə, boynunun arxasından dilini çəkib çıxartdılar ki, Əliyini sevirdi o adam. Bir də nə hadisə danışım yeri gəlmişsən, sözümü tamamlayım. Allama Əminni eşitmisiz də? Allama Əmini Əl-Qədir kitabının müəllifidir. Dəqiq bir kitab yazıb 30 il, 30 il ömrünü sərf eləyib bu kitabı toplamaq üçün. Oğlu deyir ki, atam dünyasını dəyişdi, Allamanın oğlu deyirs. İstədim bilim Əl-Ələhəssalam buna nə hədiyyə verəcəyi qiyamətdə, axirətdə o ömrünü Hz. Aliyə vəqf eləyib. Özdə bir ədəbi var idi. Necefə gedəndə heç zaman baş tərəfdən Hz. Əlini ziyarət edəməzdi, ayaq tərəf. Ümumiyyətlə bütün imamları elə ziyarət eləyərdi. Deyim, mənə rahat eləyir. Narahat yox. Hey istədim ki, atama Allah nə verəcək? Ələyhissalam -əl nə hədiyyə verəcək qiyamətdə? Deyim, yatdım, yuxu gördüm bu fikirlə. Gördüm ki, bir məhşər səhrasıdır, məhşərdir. Bir nəfər su qabı ilə su verir cəmata. Birinə əlində bir, qabıdır, birinə yarım doldurur, birinə tam doldurur, hərəsinə bir qədər götürüb içirlər. Deyidim bu kimdir? Dedilər bu Əlidir. Əmir Əl-Müəminəndir. Dedim bəs bu su nədir? Dedilər, dedilər kol səhr suyudur. Di birə gördüm cəmətin içindən Atam gəlir, Allama Əmini gəlir. Dir gəldi özünü çatdırdı Hz. Ələyləssalam. Ata Ələyləssalam deyir, atamı görəndə su qabını yerə qoydu. O ozu ilə suyu doldurdu, gətirdi ona, dodaqlarına yaxınlaşdırdı ki, öz oğucumla bu suyu iç. Deyir, ondan sonra baxdı, deyir, atama yuxuda görürəm. Dedi, bəyyəzəllah vəchekə. Kəma bəyyəz təvəccih. Dedi, Allah üzü ağ eləsin, necəki üzümüzü ağ elədin dünyada. Allah üzü ağ eləsin ki, bizim haqqımızı dünyaya çatdırdın. 30 il 10000 kitab tədqiq eliyib, gedirdi Livana, Hindistana. O vaxta imkanlar belə deyildi. Bir kitabxanada kitabı tapırdı. Deyirdi ki, mən bunu necə köçürdüm? Deyirdi, otur köçür. Gecə düşürdü, deyildi, bağla, get, mən oturmayıb yoxdur burada. Qapını bağla. Mən oturum əlyazma kimi onu yazırdı. Gecəsini, gündüzünü. Deyir, susuzluq azdırdım ki, qapı bağlıdı. Üzürsün, təbiə ehtiyaclarımı da ac, susuz bu işləri görürdüm. Elə bilirsiniz, əvəssiz qalır əbəssiz qalmır. Qiyamətdə Əliyini sevənlər, bu yolda zəhmət çəkənlər şad olacaqlar. Amma Əlidən uzaq düşənlər peşman olacaqlar. Ənzirhum yawmal hasra. Həsrət günü ilə onları qorxut. Mən sözümü bitirirəm.